Tərtər rayon sakini rayon polis şöbəsinə müraciət edərək ona məxsus fərdi yaşayış evindən 15 min ABŞ dolları, 10 min manat pul və 20 min manat dəyərində qızıl zinət əşyalarının oğurlandığını bildirib. Müraciət əsasında Tərtər rayon polis şöbəsinin əməkdaşları tərəfindən müvafiq araşdırmalara başlanılıb. Keçirilən intensiv əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Tərtər rayon sakini əvvəllər də eyni əmələ görə məhkumluq həyatı yaşamış Vüqar Baxşəliyev saxlanılıb. Həmin şəxsdən oğurladığı pulun bir qismi, oğurluq zamanı istifadə etdiyi 3 ədəd mobil telefon, maska, əlcək və papaq maddi sübut kimi aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi başlanılıb və məhkəmənin qərarı ilə Vüqar Baxşəliyev barəsində həbs qəti imkan tədbiri seçilib. Mirqəmər Mənsimov, Şamxal Cəliloğlu, Səs TV, Tərtər.